to see him. Probably don't want to get too close. Concert of Bahadur. Gəlmişik parka Halloween bayramını qeyd etmək üçün bəziyiblər. Hava da qəşəndi, uşaqlar üçün maraqlı şeylər eləyiblər. Həm sanki qorxuludur, həm də maraqlıdır. Burada yəni əsl adamdır mı görürsən, yoxsa bax, hə, adam imiş. Çox qəşəng eləyirsən. Eləyə bildim hoca. Çox maraqlı eləyiblər uşaqlar üçün. Həqiqətən də ürək açıcı bir tədbirdir. Sanki heç Halloween yox, sadəcə kostyumlar tədbiridir. Plakatlar qoyublar. Graveyard eləyiblər. Maraqlıdır. Isn't that possible?
I think we need a group picture. Said görüş. Ne? So good. Thank you. Vedat, Murat, Said. Acilim, acilim. Said güldür onu, Said güldür onu. Güldür Nazlı'nı. Çok maraqlı, eğlenceli bir gün oldu. Əsasən Azərbaycanlılarla görüşdüyümüz üçün maraqlı olur uşaqlara.